buna ne alışırsın sen? El olsa Ayaz ne vurup beni edemez? Gülşen, ben yalancı değilim. Olabilmez axı. Onlar bilir kim ben günlerde ne yediğimi bilirim, ne içtiğimi. Niye gizletsinler benden? Ged onu da ailenden sor. Kamran, kurban olum. Ben incitmek için böyle deyir sana. İnanmırsan bana. Gid özün gör. Camına gayet misin? Bir de gitsin, ben de seninle gideceğim. Koy Gülşen tek kalsın evde. Ofa, sen burada niye dayanmışsın? Emin, sen Reşit'i kadınla görmüşsün. Emin. Emin, deyəsən sənin de gözlerin zayıflayıb. Aynen, bəsdi. Emin, Rəşidi harada görmüşsən, necə görmüşsən, kimlə görmüşsən, hamısını bilmək istəyirəm. Hər şeyi mənə danış. Afanım. Əmimə hər şeyi danışmışam, demişim. O sənə daha yaxşı izah eləyər, yəni üzülürsən. Vəfa yıldı, vəfa gözlerinden. Şükür. Ne olur? Sevim beni yine bir. Yok, öyle şey olar. Bu evde vəfanı en çok isteyen adam benim. Senden sonra. Ama neyse gözümü böyle başka cür değersen. Böyle keyfsiz, fikirli. Yok, yaxşı da. Xətifə deyməmişəm ki. Kim diye el seçmir? Qurubdu. Bir de böyle eleme. Ben sana inanırım sadece... Ne, etrafa inanmırsan? Neyse, gidelim. Vefa'nın yanına yakin ki indi özüne gelir. Gel. Ben indi gidebilmeyeceğim. Hamama gireceğim. Sen git, gelirim. Thank you.
Həkim dedi, kızın özünə gəlib. Hiç xəbərim olmadı, necə gəlib çıxdım bura. Ata. Can, ata, can. Mənə nə olub? Kim vurub mənə? Hə? Ağlayırsan sən. Ben birinci defadır. Sen ağlayan görürüm. Ağlam. Bir defadır sen yanında ağlamış. Ne vakit? Sen hekimler birinci defa benim kucağıma veren de. Hem sevinirdim hem korkurdum. Sevinmeyin. Başa düştüm. Ama niye korkurdun? Hı? Seni pis adamlardan nece koruyacağım sağ ol, beni korkuturdu. Çok sağ ol kızım. Neye göre? Sağ ol. Gitmedim. Beni... Ağlama adam. Ağlama yakışıyor. Vəfa, kızım, bizi yaman qorxutdu. Atamdan soruşdu, sustu, cavab vermədi. Mənə kim vurur? Yəqin sən bilərsən. Kızım, herden ağla gelmeyen adamlardan her şey gözlemiyorlar. Güneş oğlana inanma. O əclafda ondan uzaq dur. Bilirəm, indi sənə elə gəlir ki, dünyanın sonudur. Bir də sevməyəcəksən. Amma elə deyil. Geç tez səni əsil sevən qarşına çıxacaq. Bəzi qızlar... Elə bilir ki, bir oğlan bir iki xoş söz deyirsə, gəzməyə aparırsa, hədiyə alırsa, ona qarşı ciddidir. Amma elə deyil. Bəzi əclafları qıza qarşı iyrənc planlar qururlar. Onları ömürlü bədbəxt eləməyə hazırlaşırlar. Nə olarsan bu tələyə düşmə. Hər bir qız kimi ehtiyatlı ol. Çox sağ ol, Fidan. Gözümü açdın. İnandın mənə? Bəs nə? Yəni, sənə inanmayıb kimə inanacağım ki mən? İstəyirsən, mən gedim oğlanla danışım. Bir də sənə yaxınlaşmağa cəhd eləməsin. Zəng elə. Götür. Götür. Elə bilsin, sənə inanacağım. Bayaqdan ağzıma gələni danışırsan, gülməmək üçün özümü zorla saxladım. Sən necə tanımadığın, bilmədiyin adam haqqında belə danışa bilərsən, hə? Günəş, Rima... Nə Rima? Dərdin ancaq Rima deyə. Nə? Rimanı gözümdən salmağa çalışırsan? Amma sənə deyim ki, Fidan xanım,
alınma diye. Bu dəfə də alınmadı. Promise. Sen burada ne işin var? Birinci defede gelirim bura. Vefa ile solu. Ya bizim imkan ver sözümü deyim. Yok, yakışı görünmürsen, heyecanlısın. Onu değiştirmeye hazırım. Neyse pis haber vereceksin. Gözün aydın Vefa Yılıf. Ne dedi? Gözün aydın Vefa Yılıf. Reyhan çok sağ ol. Yalnız. Bunu demeye gelmiştim. Emin'i görmemişsin buralarda. Yok, hemen Vefa'nı görmeliyim. Hele olmaz Efan görmek. Nece olmaz? Kim mani olabilir? Buhardan çıxdı. Oğlum buradadır, məndən gizlədirsiniz. Dəli sənsən, elə bir şey olsa səndən niyə gizlədək? Bunu kim dedi sənə? Kamran dedi. Hə, yəqin yuxusunda görüb də Kamran. Mən dəli eləmədi, görüb hardadır sənən? Gördüyün kimi yoxdur. Onu mən deyib axtaracam. Hə, çıx yuxarı. Yuxarı çıxanda güya sənən tapacaqsan. Ne oldu? Sen an düş. Az qalsın görürdü. Ne vaxta kim gizlənməyə düşünürsə, neysən? Düzünü de. En çok neye sevinirsən? Bu ne sualdı? Sen yaxşı bilirsən ben ne soruşuram senden. Flora, bura yeri değil. Sen bizi bu hədde getirip çıkarttın. İndi de mənə cevap ver. Kızımın ayılmağına sevinirsən, yoksa kızımın katili olmadığına?
ata? Ne demeydi bu? Anam ne deyir? Ha. Vefa ataba göre buradadır. Sakit olun. Onsuz neçə gündə özümə gələ bilmirəm. Üstümə gəlməyin. Sizdən bir istəyim var. Vəfa bu məsələni bilməməlidir. Yaxşı? Olana. Səndən xahiş edirəm. Mənə görə yox. Vəfaya görə sus. Yoxsa bütün həyatı məhv olar. Pul göndərib yenə. Qızım, bəlkə gedib özü ilə danışasan. Ana, mən özü ilə danışıb nə deyim ona, hə? Nə deyim, deyim, niyə mənə xəyanət eləmirsən yenə Rəşid? Niyə məni bu biabırçılığı mənə niyə yaşatmışsan yenə? Bunu deyim ona, utanıram, vallahi utanıram. Sən niyə utanırsan ki? Utanıram, çünki məni adam içində nə qədər biabır eləyər bu adam? Nə qədər olar bu? Özümə bu qədər haqsızlıq elədiyimə görə utanıram mən, utanıram. Bu qədər aciz olduğuma görə utanıram. Nazim, sən niyə susursan? Oğlum başımı qaldırmaq imkan vermiş. Mən hər dəfə o qızı yola gətirirəm. İnandırıram. Sənin oğlum məni yenə yalancı çağırdır. Biz ayaq üstə yatmışıq, yatmışıq. Nadir deyəndə ki, bu ora getməyib, biz şübhələnməli idi. Bu, biz o gün buna video görüntü ilə zəng eləyəndə bu heç yerindən də tərpənmədi. Biz şübhələnməli idi onda. Birdən-birə bu qədər pul göndərməyə də şübhəli idi. Almaz, gəl, gəl. Gəl. Sənə nə olub? Heç nə. Sevimli qonşularla dalaşmışam. Ağzına gələ danışırlar. Yenə Kamranı oğru çıxardıblar. Yox, yenə Kamran. Rəşidin xəyanətindən danışırlar. Mən də inanmadım. Dedim ki, Rəşid daha düzəlib də Kamran kimi. Özü nə deyirlər? Deyirlər ki, varlı bir qadınla, qoca bir qadınla görüşür. Həş, nə gəldi danışırlar da, ağızlarına gələni danışırlar. Yaxşı paylan verdim, özüm də gəldim ki, onlardan işitmiş olmayın da, məndən işitim. Getdim vəfaya deyim, həkimdir ki, yatıb, bıraxmadı içəri. Qoy dincəlsin. Balam neçə gündə canı ilə əlləşir. Gəldin? Elə bildim, bugün gəlməyəcəksin. Vəfanı görməsəm, gözümə yox getməzdi. Yaxşı fikrim var, bəlkə gedək kafədə çay içək.
Mən ac deyiləm. Qızım, gəl ikimiz gedək. İkimiz maraqsız olacaq axı. Reyhan ona danışıqdı. İldə ayda bir dəfə bir şey istədim, onu da bəhanə gətirdiniz. Şəxsən mən həyat yoldaşım nə dedi, odur. Prinsipinə yaşayıram. Gidək. Reyhanın xətrinə dəyməyəcəksən ki. Alo. Nə olur? Ara gəl. Gerek eve giderdim. İstedim Riman gitmeyi gözünle göre senden filan. Bir defa dedin inandım da. Hem belki Rima bahane edin ben sevgilimi görmeyi istemişim. Bəs Fidan hanım beni görmek için görenler bahaneler aktarır. Ne oldu, ne yanına düştü? Bir dəfə məndən incimişdi. Mən də yalandan könlün adı ilə səni çağırdım işə. Sonra özüm də yox ki, təsadüfən gəldim. Sırf səni görmək üçün. Az qalıb. Birazdan sonra məni görməmək üçün bəhanələr axtaracaqsın. Yəni biz evlənəndən sonra kim də olmasa baldızın günəş. Əminəm ki, səni elə bir vəziyyətə salacaq ki, bu evdə qaçmağa yer axtaracaqsın. Yaxşı, zarafat elədim. O dəqiqədə pis olur. Ayaz, mən narahatam. Nədən günəşdə? Yox, ey, zarafat edirəm. Günəşin nədirsə dilində də onun ürəyi pambıq kimidir. Narahat olma. Ayaz, mən başqa şey... Başqa nə ola bilər ki, Fidan? Günəşin başqa nəyi var ki? Fidan, sən getməmişdin ki? Sən bugün bizdə olmuşsan, ha? Bəs o bir dəfə dedin, inandım zat. Yalanıymış, hamısı. Yaxış, Fidan, səni də tanıdım. Səni də tanıdım. Danışım, gəl. Alo. Eşidirsən məni. Ağzından bir söz çıxarsan. Ayazın başını yersən, səni peşman eləyərəm. Günəş, mən sənin yaxşılığını... Nə yaxşılıq? Əgər sən mənim yaxşılığımı istəyirsənsə, onda şəxsi həyatıma qarışma. Sevinəndə dəl olurlar. Çay içirəm, nə özüm üçün? Sevinəndə yox, amma sevəndə dəqiq dəl olurlar. Nə olub? Vəfa ölüb? Yoxsa xortlayıb? Ayılıb. Nardan bilirsən? Vəfanın balatasına kamera qoydurmuşdum. Baxdım ki, ayılıb. Baxmaq istəyirsən.
Öyle bildim bile sen görmeyeceğim. Sen de adam gibi. Çok istersen. Gözlerinden gör. Bağışla. Bağışla ki seni koruyabilmedim. Sen neyi yapabilirdin ki? Her şey kadar tez baş verdi. Başa düşmedim hiç ne oldu. Ben özüm sensiz de sevir edebilmirim. Vefa, ben senden başka hiç kimi sevebilmirim. Bana de böyle deyirdi. Ben de senden ne evvel ne de sonra sevebilmeyeceğim belki. Ümit verebilirsen ama. Düzdü. Geç olacak. Çetin olacak. Ama biz kavuşacağız. Söndür de bunu. Bak söndür. İndi git ki. Adam gelip burada görmezsin sen. Ben hiç kimden korkmam. Atam değilim. Benim atam hiç kim değil. Var. Benim için en değerli insan. Ben sizi daha yakışık vaziyette. Sakit bir günde. Tanışırım ve isterim. İstemem bile karşılaşırız. Ne göre de gitsin. Xahiş edirəm, özünə yaxşı bax. Özü də səndən zəng gözləyirəm. Sen neçə günü çöllərdəsən. Az susuz qalmışsan. Al da al bunlardan ye. Kamran. Heç olmasa birini ye. Kamran. Sənan Ayazgildə yoxdur. Yəqin arasa girdim. Güneş dedi ki, hiç buraya gelmeyeyim de. Biz Sinan'la karşılaştık. Söhbet eləmişik. Sonra bildim ki, senin oğlundur. Hazırda mən xəbər vermişim. Belki de oradan kaçıb. Sen bu kıza fikir verme. İndi bütün günahları senin boynuna yıxmaq istəyir. İllərdir mən bugünü gözlədim. Bir gün ana deyib qucağıma qaçacaq günü gözlədim. Onu itirdiyim yaşda təsəvvür elədim. Mən oğlumu istəyirəm. Ana sözünü eşitmək istəyirəm, başa düşürsünüz?
Ben ana sözünü eşitme istiyorum ki abla konuşursa. Oğlumu istiyorum. Emin bağışlayayım. Sen de böyle narahat eledim. İşim var idi diye sana. Yok. Sen zaten burada deniz kırağındaydın. Deniz kırağında? Herden en yakın dostuma bile danışabilmediğim şeyleri gelip deniz kırağında özümle danışırım. Bəs yaxşı cevap alabilirsen denizden. Ben derdimi danışıram denize. Ləpələnir. Onu da anlayıram ki, mənə başa düşdü. Belə görürəm ki, sənin ürəyin deyəsən çox doludur. Bax, sənə məsləhət görürəm. Sən dənizlə tez-tez söhbət elə. Hansı dənizlə? Emin, bir dəqiqə olar sənə. Gözə gəl. Görək, Reyhan'dan ne haber var? Sayemin. Reyhan'ın bu mesajını görebilmezdi. Thank you.
Bəs restorana getməyəcəkdi? Buranın restoranı var da. Özdə bir desertləri var. Narahat olma. Peşman olmayacaqsan. Rəşid zəng eləyir. Dur qızım, dur gedirik. Hara gedirik Nazmin? Azan xidmətə gedirik. Boşanmaq üçün ərizə yazırsan.